Uşaqların əyləncəsi üçün nəzərdə tutulan atraksiyon və əyləncə qurğularının qiymətində artım müşahidə olunur. Valideynlər uşaqlarını parka çıxarmağa az qala peşman olur. Uşaq təbii ki, həmin atraksiyona minmək istəyəcək. Necə izah edəsən ki, bahalıqdır, imkan məhduddur. Niyə qiymətlər atraksiyonları getdikcə əl çatmaz edir? Əməkdaşlarımız məsələni ətraflı araşdırıb. Yay günlərində uşaqların ən çox sevdiyi və üst tutduqları məkanlardan biri də parklardır. Parklarda isə uşaqların əyləncəsinə daha da rəng qatan atraksiyonlar və digər əyləncə vasitələridir. Ancaq burada quraşdırılan bəzi əyləncə növləri uşaqların üzünü güldürsə də, valideynlərin üzünü turşutmasına səbəb olur. Bu isə həmin atraksiyonların qiymətinin artması ilə bağlıdır. Belə ki, bir neçə ay öncəyə kimi uşaqlar üçün nəzərdə tutulan avadanlıqlardan istifadənin bir neçə dəqiqəsi 1 manat idisə, hazırda 2-3 manat arasında dəyişir. İstəyirsən gətirəsən, gəzdirəsən, amma pahalığa görə biraz mümkün deyil. Bir neçə ayla müqayisədə fərq var mı? 1-2 manat var. Gün getdiyin, məsələn, yerdə səhər həmin yerə getsən qiymət artımı var. Bir neçə ayla müqayisədə nə qədər artım var? Təxminən 1-2-3 manat. Atraksiyonlara nəzarət edənlər də qiymətlərdə artımın olmasını etiraf edirlər. Bunun səbəbini isə müxtəlif bəhanələrlə izah etməyə çalışdılar. Bu artım acı işıqla əlaqədar bağlıdır ki, bir balaca işıqda artım olub deyənə, bunlar da 300 əşkilər volt ilə işləyir, 220 ilə işləmədiyinə görə, ona görə artım bir balaca fərq eləyib. Qarqa daxil olanda bizdən kart alırlar. Kart 2 manatdır, bir dəfə alırlar, daimi olaraq qalır olarda. Atraksiyonlar 50 qəpidə 3 manata kimi müxtəlif qiyməti. Artım varsa da, yəni onlar da tələbata uyğun artırır. Bakı Şəhər İcra Hakimiyyətindən isə bildirildi ki, parklarda atraksiyonların və uşaqlar üçün nəzərdə tutulan digər oyun avadanlıqlarının qiymətlərini sahibkarlar özləri tənzimləyir. İcra Hakimiyyəti qiymət siyasətinə müdaxilə edə bilmir. Elşad Bayramoğlu, Şəhriyar Əhmədli, Mahmud Rövşənoğlu, ATV Xəbər.